Tarix zəfərimizlə bitən Vətən müharibəsi qəhrəmanlarımızı tanıyırıq. Döyüş meydanında hər kəs onu istehkam yaran qoca adlandırırdı. Söhbət 34 yaşlı igid Xəyal Həziyovdan gedir. Düşmənin qurduğu istehkamları dağıdıb torpaqlarımıza doğru irəlilədi. Dəfələrlə yaralı silahdaşlarının xilas edib, son damla qanına dəək döyüşdü və şəhidlik məqamına yüksəldi. Şəhidimiz ölümündən sonra vətən uğrunda cəsur döyüşçü və Füzulinin azad olunmasına görə medallarla təltif edilib. MÜZİK شهید خیال هزیف Düşmana nifrət, vətənə məhəbbət hissi ilə 34 il ömür yaşadı. 2005-2006-cı illərdə quyurla daşıdığı hərbi formanı 14 il sonra yenidən geyindi. İl yarım əskər kimi qoynunda xidmət etdiyi Murov dağlarının yerini Füzuli, Cəbrail istiqamətləri əvəzlədi. Xeyal əlində silahı ilə düşmən istehkamlarını dağıdaraq səngərdən səngər atıldı. 300-ə yaxın ermənnini atdığı dəqiq atəşlərlə məhv etdi. Düşmənin qorxulu kabusuna çevrilən igidimiz Elə döyüş meydanındakı şücaətinə görə istehkam yaran Qoca ləqəbi ilə tanınırdı. Daşburun istiqamətində bölündü, Qetif füzuliyə, Mərdənnli Qarxanbəyli istiqamətində bizim döyüşümüz olur. Xeyr, Mərdənnli ilə Qarxanbəyli arasında şəhid oldu. Ermənin 3 dənəsini gözümüzün qabında xeyr məhv eləyib. Xeyal həm döyüşdü, həm də yoldaşlarını ölümün pəncəsindən xilas etdi. Elə son döyüşündə olduğu kimi, silahdaşlarının birinin namaz qıldığını görüb, "Sən ibadətini et, mən gedərəm" deyərək mühasirənin yarmağına yollanır. Son nəfəsinə kimi düşmənin nəfəsini kəsər. Yanında partlayan mermi isə Xeyalın xeyallarını yarım qoyur. Böyük dəyiş ruhu var idi. Qəzal soyğurumuna baxırdın, əlin sırfırdı, təvazüət idi ki, Gidim, qanına, öyle, öyle, getdi və varım tamam məlum oldu. Belə getdi. O bundan fəxr edirəm ki, xaldan qalam torpaqlarımızı getdilər, onlar azad elədilər. Buxu bilməyən, mərd, ürəkli, həm məşəy özü deyir ki, arzuludukun vətən yolunda maharbiyə gedim. Orda istədiyim kimi döyüşüm. Ölərəmsə də mən vətən yolunda gedərəm. Bir kişi kimi, bir qəhraman kimi, uyd kimi. Könüllü kimi vətənin müdafiəsinə yollanan xeyal, elə ruhunu da vətən torpağına əbədi həkk etdi. Ən uca məqama, şəhidlik zirvəsinə uçaldı. Ruhun şad, məqamın mübarək, şəhidim. Aynur Ətbər qızı Vicay Cahangirli, ATV xəbər.